Сьогодні відбувся саміт НАТО. Слабкий саміт. Украина президенті Володимир Зеленский НАТО ülkeleri xarici işlər nazirlərinin növbədən kənar samitinin yekunlarına münasibət bildirib. Dövlət başçısı alyansın Ukrayna üzərində uçuşun qadağan olduğu zonu elan etməmək qərarından məyusluğunu ifadə edib. O NATO'nun bu qərarı şüurlu şəkildə qəbul etdiyini bildirib. Сьогодні керівництво альянсу Bugündən etibarən həlak olan bütün insanlar sizin ucbatınızdan, sizin zəifliyiniz ucbatından öləcəklər, deyə Zelenski bildirib. Müharibə başlayandan 1 milyon 200 mindən çox insan Ukraynanı tərk edib. Onların yarıdan çoxu təxminən 650 mini Polşaya üz tutub. Bu barədə BMT-nin Qaçqınlar üzrə komissarı məlumat verib. 150 min nəfərin Bacarıstan, qalanlarının isə digər Avropa ölkələrinin ərazisinə keçdiyi bildirilir. Vəziyyət gərginləşdikcə daha çox adamın Ukraynanı tərk edəcəyi gözlənilir. BMT-nin hesablamalarına görə 4 milyon insan evlərindən didərgin düşə bilər. Fərda Abbasova, ATV Xəbər.